Goranboyda ödəniş terminalından oğurluq edən şəxslər saxlanılıblar. Bu barədə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupundan məlumat verilib. Bildirilib ki, Goranboy rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri tədbirlərlə rayon ərazisindəki mağazaların birində yerləşən ödəniş terminalından oğurluq etməkdə şübhəli bilinən rayon sakinləri Elxan Haciyev və Ziyad Namazov saxlanılıblar. Araşdırmalarla həmin şəxslərin mağazadakı ödəniş terminalını sındıraraq 9161 manat oğurladıkları məlumat olub. Bundan başqa rayon polis şöbəsinin əməkdaşlarının son bir həftə ərzində keçirdikləri digər tədbirlər zamanı narkotiklərin qanunsuz dövriyyəsi və satışı ilə məşğul olan 2, odlu silah saxlayan 1 və digər cinayətlər törədən 10 nəfər saxlanılıb. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə rayon rəisisindən 2 ədəd PQ-7 markalı raket, 1 ədəd əlqumbarası, 2 ədəd tüfəng, 3 ədəd avtomat və çoxlu sayda müxtəlif çaplı patron aşkar olunub.